Salam izləyicilər. Bilgətdə villanın fasadında tarsovka və silikonlu boya işləri görülüb. Fasadda çatlar bərpa olunub, termoizolyasiya ilə matalanıb, tarsovka vurulub, nəm yağışa qarşı silikonlu astar dəyilib, astar boya və sonra silikonlu boya işləri görülüb. Biz sizə tarsovkanın teksturasını göstəririk. Belə bir formada tekstura vurulub. Üstündən nəm yağışa qarşı silikonlu astar dəyilib, astar boya və sonra silikonlu boya işləri görülüb. Artıq hasarlarda da tarsovka işləri görülüb. Biz sizə hasarlarda tarsovkanın teksturasını göstəririk. Belə bir formada tekstura görülüb. İşlər qısa vaxtda başlanıb, işlərə rəsmi zəmanət verilir, müqavilə bağlanılır. Biz sizə yaxından teras tərəfdə vurulan tarsovkanı göstəririk. Belə bir formada tarsovka vurulub. Siz də tarsovka işlərlə bağlı müraciət edə bilərsiniz.